Azad Azərbaycanda siz ATV kanalına baxırsınız, saat 12:30 deməli, vaxt gəlib çatdı nəyə? Əlbəttə ki, 5 gəlinə. Hər vaxtınız xeyir, gözəl tamaşaçılar, bu verilişi xüsusən səbirsizliklə gözləyən xanımlar. Elə bəyləri də nəzərdə tuturam, çünki bizim bəylər də bu verilişə baxır. Hətta bizim İnstagram səhifəmizə də yazırlar ki, nə yaxşı belə bir veriliş var. Xanımlarımızı, qızlarımızı görün necə gözəl işlərə cəlb edirsiniz və öyrədirsiniz evdarlığı. Bəli, 3 qızla bu həftə yarım finaldayıq. Hətta yeri gəlmişkən, bu həftə bizim bölgələrimizdən biri gözləyir bizə artıq. Yəni, hazırlıq işləri gedir, çünki səfərə hazırlaşırıq. Həm də deyim ki, elə də belə yaxın məsafə deyil. Çox gözəl işlər bizi gözləyir. Gedəcəyik, çəkəcəyik, göstərəcəyik. Hara gedəcəyik? Bax, bunu artıq sabah sizə elan edəcəm. Beləliklə, 3 qız Nəcidə, Sultan və Fidan yarışır bu həftə. Kim olacaq qalib? Hələ ki, demək, Çətindir, Yağmur, Mebildən, Karacadan və digər sponsorlarımızdan hədiyələr gözləyir gözəl qızlarımızı. Qızlarım, uğurlar sizə, tamaşaçılar, siz də gözünüz bizdə. Başlayaq. Beş gəlində çətin tapşırıqlar... Ayağıma tökdün. Çək o yana. Və həyəcan dolu yarış davam edir. Yaşanan gərgin anlar... Nəcidə çox erkən yaşlarında anasını itirib. Neçə yaşında rəhmətə getmişdir. Görülən işlərə verilən qiymət... Sənin yeməyinin dadını tuzuna mənə əhəmiyyət verir. Bütün bunlar birazdan beş gəlində. Günün ilk tapşırığı iştirakçılarımıza bulaşıq ağ paltarları təyin olunmuş vaxt ərzində yumaq oldu. Qaynanamız bu tapşırıqla qızların nə dərəcədə təmizkar olduqlarının bir daha şahidi olmaq istəyir. Həftəyə başladıq, bazar ertəsi. Qızlar necəsiz? Yaxşı, əla. Bu iki günü necə dincəldiniz? Geçən. Nə? Yatdıq, yatdıq. İki gündə yatırsan? Ya, bir gün yatırsan. Mən məşq edirəm evdə. Nə ilə necə məşq edirsin? Deyir, şişə silirəm, paltar yuyuram. Yaxşı elirsə, nətər yumuşdun paltarı? Yemək bişirirəm. Yeməyi də şəng elirsə. Paltar yan yudu. Paltar yan yudu. Az elə çağırardın, sən yeri belə burada yuyardı, ona verərdik bütün hədiyələri. Çünki bugünkü tapşırığınız elə paltar yumaqdır. Hərənizə, deyim də, bir xeylan paltar verilib. Çirkili həm də ağ paltarlardır. Ağ paltarları yumaq üçün sizə əlbəttə ki, Berlindən gətirilmiş xüsusi, yəni Almaniyanın özündən gətirilmiş xüsusi yuyucu vasitələrdir. Dali-dən gedir söhbət. Dali artıq özünü təsdiq etmiş bir yuyucu vasitədir. Hətta Dali-nin paltar sabınları da ağ rəngdə olmağına baxmayaraq, amma çox gözəl ləkə aparır. Deməli, Dali-nin həm mayı, yuyucu vasitəsindən həm də paltar sabınından istifadə edəcəksiniz. Və necə yuyacaqsınız, nə tər eləyəcəksiniz, onu da mən deyə bilmərəm. İsti sular ocaqda sizin üçün artıq belə deyətdə pıqqa-pıq qaynayır. Soyuq suyunuz var suya çəkməyə. Ümumiyyətlə, paltar yumaqla aran necədir, Sultan? Paltar yumaqla. Narma, orta. Orta. Sən Nəcidə. Maşın çıxandan sonra yumur heç kiməlimdə. Nəcidə, bir də görsən, yox, niyə? Elə paltarlar olur ki, onu maşına atmaq olmaz, o əllə yuyulmalıdır. Ya da arada tələsiyə düşəndə, məsələn, paltar yoxdursa, bir paltardırsa, onu müsrosun lazımdır, qeyinməliyəm, tez onu yuyursam. Yox, az, ütürək, qeyin qaç. Aha, Fidan isə artıq neçə gündür ki, məşqəli, bu iki gün istirahat etməyib, qız əldən düşüb yaman. Hə, ona görə indi baxaq da, hansı qızımız yarım saat vaxt bəsdə sizə haradasa? Hələ çoxdur. Baa! Bu iki günə yaman dəyişib, bu yaman qoçaqlaşıb. Niyə də qoçaq olmasınlar? Çünki yarım finaldadırlar və cehiz uğrunda yarışır. Bu qoçaq qızlar. Bilirsiniz, cehiz uğrunda yarış bu simvolik olaraq, yəni onlara hədiyə veririk. Amma əsas öyrənəcəkləri nədir? Evdarlıqdır. Yəni, bir də görürsünüz ki, evdə ananın, nənənin, nə bilim, xalanın vaxtı olmur. Hamısı işləyirlər, ya ilə evdə və yaxud da ki, çöldə, bacada.
bizim kimi də, yəni evdə tapılmırıq, amma evdarlığı öyrətmək üçün, gələcəyə qızlarımızı ailəyə hazırlamaq üçün 5 gəlin var. Bəli, qatılın bizim yarışmamıza, həm qazanacaqsınız, həm də öyrənəcəksiniz. Yarım saat fidan deyir, çoxdur. Hətta deyir, o müddət ərzində mən Nəcidəndə Sultan da paltarını yuyaram, çünki 2 gündür məşq eləyirəm. Qonşun paltarı qalmayıb yumayıb, bütüləmiyib və çox qoçaq olub. İndi görək, bu qoçaqlığı bugün nümayiş etdirə biləcəksən, ya yox, hər halda yarım saat ola bilər ki, bir 40 dəqiqəyə qədər uzansın. Çünki onun yuyulmağı var, onun ləkəsinin təmizlənməsi var, onun suya çəkilməsi, bu o qədər də asan məsələ deyil. Elə isə, qoçaq qızlarım, uğurlar sizə. Dalli-dən də elə istifadə edin ki, bax, dağıtmayın. Vəssalam, mən getdim. İştirakçılarımız yuyacaqları çirkli paltarlara nəzər yetirib, onları yumağa başladılar. Paltarımı bura verin, az. Ayaqlama paltarımı. Ayağıma töktün. Çək o yana. Ay, qız, üstümə tökmə. Bəh, bəh, bəh. Görək sonda, hansı qız yuduğu paltarlara görə qaynanamızdan yaylıq əldə edəcək, hansı qız isə yuduğu paltarları bir daha yumaq məcburiyyətində qalacaq. Sərirsiz, o birisiniz heç hələ suya çəkməmişsiniz. Niyə? Necə? Nəcə də sağ olsun suyu çək. Üç dəfə də şılankı vermir, qoyuyor, doldurur, dalbadal üç dəfə. Belə cığaltılıq olmaz, oynuyorsan normal oyna da, hamıya. Qızım, niyə belə sərmirsən? Kim belə sərir? Kim belə şey sərir? Ay, bacı. Yox, vaxtdan getmir, heç sökür. Bəs çevirib bir şey eləməzlər. Kim dör nə gündədir? Cığal oynayanda axırı olur. Təmizləyin, sonra yuyun, qızlar. Öyrətmək olmasın. Çünki cibdə həmişə nəsə qoya bilərsiniz, o qala bilər. Bu da eyni ilə həmçinin. Otlar, göyərtilər çıxır. Bəs niyə bu ləkə getməyib? Batardı, qondur. Hə? Bax, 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 bax. Qızım, mən sənə bu dəqiqə ilə yer tapım, get. Çünki sən saxla bunu, saxla. Saxla. Əvvəla, paltarı. Mən tanıtmanım, elə. Sıxmaq lazımdır. Oradan sulu götürmüsəm, nə baxı? Sonra bunu qəşəng çırpmaq lazımdır. Möhkəm özbəki, ütüləyəndə də çox qırışlar olmasın. Mətənət xanım, ona çömək eləmiyəm. Və bunu birini göstərirəm. Bax, belə sərmək lazımdır. Hamını sulu sərmişsiniz. Qızlar, bu nədir? Mən sıxmışam. Bu kimindir? Mənim. Bu nədir? Ay, nəcidir?
Bax qızım. Bu nədir bacı? Şəlalədir bu. Niyə qara şəlaləsi də elə bil? Bu qədər şey çıxar, paltar heç vaxt bu günlərlə qalsa qurumaz. Çünki onun canında və çırpılır. Çırpılır. Bu belə. Allah səni belə dayı bacı. Sən birinci dəfə paltar yuyursan. Belə. Çox pis yumusan. Ləkə-ləkədir paltar, çirkdir. Ağ yub qara sərmişsən, bacı sən. Bizim qızlar artıq bu həftə 3 qız yarışır. Final, deməzdim, yarım finaldır. Yəni, artıq gələn həftə 2 finalçımız bəlli olacaq. Bu da bir tapşırıq. Yox, əgər belə getsə, Nəcidə çətin ki, verilişin sonunda paltar yumağına görə qaynanadan tərif sözləri işitsin. Çünki çox bərbat vəziyyətdə idi, hələ üçünü də mən sıxmışam. Hələ o birisilərdən söhbət gedə bilməz. İndi kim təmiz yuyub, kim yaxşı yumuyub, hamısını Elmira xanım baxacaq deyəcək və yaylıqda da qiymətləndirəcək. Yağmur Mebildən, Karacadan gözəl hədiyələri qazanmaq istəyən bax bu qızlar bu həftə ərzində yarışacaq və cümə günü kim çıxacaq, o da məlum olacaq. Ötən həftə isə bizi Ülviyə tərk etdi. Ülviyəni də buradan salamlayıram. Yəqin ki, indi oturub baxır və deyir ki, heyif ki, yarışda qala bilmədim. Bax belə. Qızlarımız artıq onlara verilmiş vaxt ərzində paltarları hərəsi özünə məxsus şəkildə yuyub işlərini bitirdilər. Görək qaynanamız iştirakçılarımızın yuduqları ağ paltarlara necə münasibət bildirəcək? Tam vaxtında yudumu bitirdim. Hətta qızlar paltar yuyarkən mən artıq 3-4 köynəyimi yaxalayıb sərmişdim. Nəcidə biraz cığallıq elədi burada. Niyə? Çünki 3 dənə vannanı dalbadal doldurur. İmkan vermir ki, biz də istifadə edək o sudan. Əsas o deyildi. Əsas indi görək qaynana hansımızın köynəklərini, yuduqlarımızı bəyənəcək. Əsas odur. Gördüyünüz kimi, canla, başla, işlə, əziyyətlə yarışıram. İnşallah əziyyətim yerdə qalmayacaq. Mənə cığal deyir fidan, amma mən cığallıq eləmədim. O paltarları orada yuyanda mən yaxalayırdım. Yaxalamaq üçün də bol su lazımdır. Ona görə o suya ehtiyacım var idi. Öz paltarlarımı paraşoklu saxlayıb fidana suyu verəsi deyildim ki. Ona görə bu cığallıq deyil. Öz dediyini desin, özü bilər. Əsas fikir yenə qaynananındır, ən təmiz paltarlar mənim olacaq. Əlimdən gələnə qədər təmiz yumağa çalışdım. Vaxtımız da elə tam yerində idi, tam vaxtında çatdırdıq. Mən şpilkanı çatdıra bilmədim deyə paltarı astım, elə attım ipə. Fidanla Nəcidə dalaşdı bir ara, ona görə mən başqa yerdə duruladım paltarımı. Qaynən hansını bəyənəcək, onu baxanda deyəcək. Mənim paltarlarımın bəzilərində ləkə var idi, getmədi. Onu deyəndə açıqlamasını verərəm ki, paltarın özündə ləkə var idi, getmədi. Gəlində çətin tapşırıqlar və həyəcan dolu yarış davam edir. Gözümə açanı onu ana kimi bilmişəm, elə bilmişəm. 11 yaşında bildim ki, anamdır. Yaşanan gərgin anlar. Nəcidə çox erkən yaşlarında anasını itirib. Neçə yaşında rəhmətə getmişdi? 26 yaşında. Görülən işlərə verilən qiymət. Sənin yeməyinin dadını tuzuna mən əhəmiyyət verir. Bütün bunlar birazdan 5 gəlində. Günün növbəti tapşırığını yerinə yetirmək üçün 3 qız mətbəxə daxil oldu. Mətbəxdə iştirakçılarımızı Tamilla xanım qarşıladı. Tamilla xanımın köməkliyi ilə bu dəfə qızlarımız yarpaq dolması hazırlayacaqlar.
burada mətbəxtəyik, yarım finaldayıq. O qədər işimiz var ki, o qədər maraqlıdır ki burada. Niyə? Çünki 3 qız qalıb, cümə gününə qədər bu qızlar o qədər belə mübariz olmalıdırlar ki, üçündən biri gedəndə ikisi, oxay, nə yaxşı oldu, getdi. Bax, belə deyəcək. Çünki həmin o 2 qız kim ki qalacaq, növbəti həftə cehiz uğrunda yarışacaq. Cehizimiz, mebelimiz, əlbəttə Yağmur Mebeldən də orada çalışan bütün gözəl xanımları, gözəl insanları buradan salamlayıram və əlbəttə Karaca paylaşacağımız çox şey var deyib, öz hədiyələrini paylayacaq bizim qızlarımıza. Deməli belə, qızlarımız nə iş görəcək? Bugün Tamila xanım burada çalması da başında əllərini qoyub belə gözləyir ki, mətanət cümləsini bitirsin, keçsin işə. Eləmi Tamila xanım? Bəli, bəli, qurban sənə, bəli. Belə, qızlarımız bugün yarpaq dolması eləyəcək. Bəh, bəh, məclislərimizin yarı yaraşığıdır. Qızlar, yarpaq dolması eləmisiniz? Bəli. Necə bükürsüz? Yumru bükürsüz, uzun sol bükürsüz? Mən uzun bükürəm. Sən uzun bükürsən? Mən də uzun. Sən? Dördküncü. Yumru da eləyirəm, dördküncü eləyirəm. Aha, çox gözəl. İndi ətimiz burada. Mən elə gəl ki, soğan vurulub artıq, deyəsə. Sadəcə duzun üstə otunu eləyəcəklər. Düyünü yuyacaqsınız, düyüsünü eləyəcəksiniz. Nə bilim, nanəsi, göyü, göyərsi, nə lazımdırsa buradadır, yağdan da istifadə edəcək də yəqin ki, super sunkərə yağından istifadə edəcək, yanımıza qoyaq, yanımıza qoyaq ki, istifadə edəndə rahat olsun. Super sunkərə yağından, bəli. Tam dolmamız pişəndən sonra bir 5 dəqiqə ki qalır ki, onu götürəcək qazın üstünə. Onda da yağ eləyirsə. Onda zeytin yağını. Parıldayır, çox bəli, gözəl olur. Bilirəm, məclisə həqiqətən deyilə təqdim eləyəndə deyirsən, bəh, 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 dolma deyilə. Aləm, aləm. Hə, qızlar, neyiniyək? Anaş, niyə yandırmışsınız peçin altını? Yandı, söndürdüm. Səninki niyə yanır, yanır? Bu niyə yanmalıdır ki? Baxsa, əli yandı, ay ama. Səni yanasan qız, əllərim, parmaqlarım yandı. Dolmanı isti-isti qoymursan ki ora. Yox, mən yandırmadım, söndürdüm, daha da yanırdı. Cız elədi əllərim, cız. Başlayaq onda, başlayaq. Getdik. Yəni bir taplaşın, gəl dayan burada qızım. Taplaşın. Düyülərinizi yuyun. Tamilla xanım qızları yarpaq dolmasının hazırlanma qaydasıyla ətraflı tanış edib, onlara öz məsləhətlərini verdi. Dükünü nə qədər düyü töksünlər Tamilla xanım? Yarsın dükünü əlavə elə ona. İndi götürün oradan keşniş, şüyür, kəvə. Sarı kök tökmürük. Tökəcəksiniz. Bak, bir imkan verin, bir göynü göğərtisini doğrayın sonra. Duzuna baxın Tamilla xanım. Duzu öz dövkü görə. Tamilla xanım nə bilsin, qızım? Hələ bu boyda qız cəhfərini tanımır. Dağ çəkmişim, dağ çəkmişim də. Qarışdıram onu. Qarışdıracaqsan yaxşı. Hələ göyərti, yağınız adını vurandan sonra hələ bir də baxacaqsan onun dadına, sonra bir də eləyəcəksən. Ümumiyyətlə, özü də dolmanı eləyəndə mən sizə başa salıram ki, dağ keşnişi, kəvəl. Çox qəşəng. Çox qəşəng olur. Çox, çox. Ən çox ancaq bir əzdə bu göyərtilərin içində şüytü çox eləyir. Bəli. Tamilla xanımdan işin gedişatını mənimsəyən iştirakçılarımız yarpaq dolması hazırlamağa start verdilər. Belə, sonra qızlar, göyərtiniz adı əlavə eləyəcəksiniz. Sar kökünü də əlavə eləyəm ki, haqdan çıxmasın. Sar kök qatanda adı olmaya, rəngi də şüq olur, qəşəng olur. Suyuna çıxır, yağına çıxır, qəşəng olur. Görək sonda, hansı qızın bişirdiyi dolmadan yiyən bir də yemək istəyəcək? Hansı qızınsa bişirdiyi dolmadan hamı yan keçəcək? Bunu az sonra biləcəyik. Deməli belə, qızlarımız indi qəşəng əti belə yaxşı qarışdırırlar, dadına, duzuna baxırlar, sonra başlayacaqlar yarpağa bükməyə.
bişəndən sonra da ki, süfrəyə təqdim eləyəndə mütləq ümumiyyətlə yarpaq dolmasının yanında nə olmalıdır? Qoy mən bir əvvəl bunu göstərim, sonra şirəyə keçə. Xiyar turşusu. Qəşəng xiyar turşusu ilə onu taxır yeyəcəyik yarpaq dolmasını və sonra da qəşəng nar şirəsini içəcəyik. Oluruq necə aləm. Tox. Görün nə qədər gözəllik var bizim süfrəmizdə, Azərbaycan mətbəxində, qadasını alım öz mətbəximizin. Aləm deyə aləm. Hələ onun təndir çörəyini demirəm. Təndir çörəyini, bəli. Deməli belə getdik bükməyə. 10 dəqiqə ərzində görək qızlarımız neçə dolma bükəcək. Cəld. Şiddi əlavə elə də duzu qızım. Şiddiyə çarə var. Duzlu olmasın. Qızım sən neynirsən? Belə dolma olar. Çox balacadır ya. Yox bu nədir belə? Elmira xanım da açacaq, deyəcək bunun içində ətanı. Sən ancaq yarpaq eləmişsən. Bu bir şey olmaz ki. Bax belə qoydum. Ay bu bayaqca ayrı. Bu ayrı. Dolma qızlar. Dolma ağzında deyəndə o hərfi ki var ha. Yəni yumru bir şey gözümüzün qabağına gəlir də. Yumru doldurmaq. Söhbət bundan gedir. Bilirsən dolma bükmək? Yox. Əlinlə bükməyəsən. Sən türklər kimi hətta bükürsən uzun uzun. Baxın. Baxın qızlar. Və balaca yarpaq dəlimdə. Hə, baxın, Tamila xanım. Düz elədim. Düzdür. Hə, qəşəng. Bir isə canlı elə, qorxma. Əti çox yığın içinə. Əti yığın da dolma. Əgər biz dolma deyiriksə, yarpaq yemirik də, dolma ət olmalıdır içində. Bəli. Birinci yanlarım. Baxın nə qəşəng elədi Tamila xanım. Bax, sonra bu üstündə yarpaq qalır. Tamila xanım, verin onu mənə. Onu keçirtirsən içinə ki, yarpağın ucu çıxmasın. Baxın nə qəşəng elədi, baxın. Doldurdu. Yarpağın içini tamamilə doldurdu, baxın. Gördün, oldu dolma. Mən yarpaqı açmamışsan. İndi baxın, görün nə qədər fərq var. Baxın, aç bunu mənim dırnağımı. Ha, heç nə. Türklərdə mən gördüm Türkiyədə. Onlar soyuq qəlyanaltı kimi verir, onlar isti dolma yemirlər, buz kimi, xaladelnikdən, yəni soyuducudan çıxarıb gətirirlər onu, buz kimi olur. Yeyirsəm, deyirsəm, ay Allah, öz dolmamız, öz dolmamız. Onlar bəzən ora içinə cürbəcür şeylər, noxud, lobya, nə bilim, çox vaxt ət də qoymurlar, ətli də olur. Amma bizim dolmamıza çatmırdı, onlar da başqa cür adlar, sarma deyirlər. Mən dedim, dolma deyir, dolma nə dedi, sarma. Adicə bizim ancaq quyruqla hazırladığımız göyərti ilə, düyü ilə, gör nə ləzzət dolmaz. O yalancı dolmaz, əl olur, o əl. Mən hətta görmüşəm, sapa da düzürdülər o məclis üçün o vaxtı. Mətanət xan, bir səni üçün sapa yığırlar, qurban sənə. Dağılmasın. Həm dağılmaq söhbətindən əlavə, görürsən ki, kəfli olur dolma. Mən keçən verilişlərdə göstəriş vermişəm ki, dolmanı bükdün, isti dağ suyla bir az yaxalıysan, onun ağzına nimçə qoyursan. Yaxalıyırsan. Nimçəni qoydun, ucu dolmanı doldurmuşsan. Dağ su çaynikdən tökürsən içinə, belə sonra çevirirsən onu, su tökülür bütün hamısı. Həm elə bir ki, əlində düqizad yapışır, göyərçə yapışır da, misal üçün, bükəndə eləyəndə. Həm təmiz olur, həm də dolmada kəf olmur. Mən susuz pişirəm dolmanı. Susuz necə var o? İndi qulaq asında zəhmət olmasa. Bunu yaxaladın, necə dəm çaynikini dəmə qoymursan, bir 5 dəqiqə qoyuram onu o cür. Yapışmaz, yanmaz. Yapışmır, qızır. Qızdı. Ondan sonra bu dolma ki, içindədir, yaxalamışdım axı dolmanı da. Bax, belə atıram. Yenə qoyuram. 3 dəfə, 2 dəfə atıram onu. Ay, sən alın, bunlar atıb eləməsin, qazan qarşı bu şüphələr yerə. Onların qazanında il belə dolma da olmayacaq. Sonra Mətanət xanım, bunu görürsən ki, suyu azdır, yağı çıxır da o şey, suyu yağı. Bir az su əlavə eləyə bilirsən ona, sonra suyuna bir az sarıqök əlavə eləyirsən. We'll be right back.
belə qızlar üktü. Bu Nəcidənin dolmaları xahiş edirəm. İstəyirəm bunu belə xüsusi qazanları göstərim. Mənim də. Bu göstərəcəm qızım. Nəcidənin dolmalarıdır. Bu Nəcidədir. Ala qızım. Bu Sultanın iki cür büktü. Həm uzun, həm yumru, xırda-xırda qəşəng alındı. Çünki yarpaqlarımız da oradan gözəldir. Tamilaxanın bağının yarpaqlarıdır. Nuşcanları. Kənəkləri. Ha, qəşəngdir. Bu da Fidanın büktüyü dolmadan. İndi dadını, tamını bilmirik. Nə qədər su tökəcəklər üstünə, Tamila xanım? Üstünə çıxmasın da, azca üstünə çıxsın. Bir balaca. Hə, da qoyaq da. Üzərlərinə, hə, qoya bilərsiniz, burada da qoya bilərsiniz. Yandır da beş. Məssalam. Artıq qızlar mətbəxtə işlərini bitirdilər. Görək mətbəxə daxil olan qaynınamız hazırlanan dolmaların dadından nə dərəcədə razı qalacaq? Məclislərimizin yarı yaraşığı. Ümumiyyətlə, həmişə deyirik ki, plovdur, dolmadır, xüsusən yarpaq dolması həqiqətən də süfrəmizə yaraşıq verir və dadlı yeməkdir də, dadlı yeməkdir. Görək indi bizim qızlarımız belə görünüşcə çox qəşəngdir. Bükülüşü, nə bilim, hərəsi özünə məxsus şəkildə büküb süfrəyə təqdim edib, dizayn ediblər, belə dekorda ediblər. İndi əsas bunun dadıdır. Çünki yarpaq dolması çox elə bir xörəkdir ki, onun duzu, tamı o qədər belə yerində olmalıdır ki, yəni üstündən bunu duzlayıb yedin, o daha dolma olmadı. Gərək dadı duzu yerində olsun. İndi görək Elmira xanım baxsın bir-bir bu üç qızdan hansı daha dadlı xörək bişirib, onu da yaylıqda biləcəyik. Amma Elmira xanım ki, dolmanın birini ki qoymadı ağzına, mən onun simasına baxanda artıq bilirəm ki, vəziyyət necədir. Buyurun. Çox sağ olun. Sağ olun qızlar. Siz sağ olun. Əlinizə sağ olun. Elmira xanım, necə idi? Fərqli idi. Çox fərqli idi. İndi Allah qoysa, yaylıqda hamısını bir izah edəcəm. Mən də orada sizə yaylıqdan əvvəl bir qəşək vitaminli bir içki verim, nar şirəsini. Təsəvvürləməsiniz necə yerinə düşdü. Doğrudan. Gör dolmalar nə gün deymiş ki. Gör, nə qədər duzlu eləmişsiniz ya da hansınısa. Sizin də, bizim də bilmirəm. Amma bircə bilirəm ki, bizim tarlanın bu nar şirəsi çox dadlıdır. Kompotları həmçinin. Qızlar, çox sağ olun, zəhmət çəkdiniz. Tamila xanım, çox sağ olun. Siz də sağ olun. Elə mənə də sağ ol. Görək başımıza nə iş. Can dolu yarış davam edir. Gözümə açanı onu ana kimi bilmişəm, elə bilmişəm. 11 yaşında bildim ki, anamdır. Yaşanan gərgin anlar. Nəcidə çox erkən yaşlarında anasını itirib. Neçə yaşında rəhmətə getmişdi? 26 yaşında. Görülən işlərə verilən qiymət. Sənin yeməyinin dadını duzuna mən əhəmiyyət verim. Bütün bunlar birazdan 5 gəlində. Yaman qızlarımızın başı qarışıb, toxuyurlar, biləndə, bilməyəndə. Amma bilməyənlər bizimlə birgə öyrənə biləcək. Qaynanamız bu dəfə qızları həftə boyu görəcəkləri bilişlə sınağa çəkdi. İştirakçılarımız öz əl işlərini nümayiş etdirərək həftə boyu şarf toxumalı idilər. Qızlarımıza bu əl işi tapşırığında mütəxəssisimiz Lüdviyə xanım kömək edəcək. Özüm üçün hə, sumka, güllər, pakrıva, güllərlə pakrıva. Ay, nə gözəl, toxuyurdu bizim, ay, nə gözəl. Sən Sultan.
Mənə anam öyrətdi belə. Nəsə toxumuşam papaqzal. Hə. Belə. Başqa şey yox. Başqa heç, amma toxumusan, yəni bacarsan. Sizin aranızda desə fidan bir dənə bacarmır. O da indi Lütfiyə xanım öyrədəcək. Lütfiyə xanım, necəsiz əzizim? Çox sağ olun. Deyil, Lütfiyə xanım görün necə gedir, qəşəng, şərf eləyir. Lütfiyə xanım qızlara şərf toxumağın düzgün yolunu göstərə-göstərə görüləcək əl işi ilə onları tanış etdi. Ay qızım, neyinirsən orada? Qızım, neyinirsən orada? Hə, bugün bizim qızlarımız... Belə deyək də, Beşgəlin toxuculuq fabriki öz işinə başladı və cümə gününə qədər görək hansı qızımız bir şey təqdim edəcək Elmira xanım. Əslində, şərfdir. Mütəxəssimizdən şərf toxumağın qaydasını öyrənən iştirakçılarımız vaxt itirmədən həftə boyu görüləcək işə start verdilər. Nə bilim, indi bilmirəm, alınacaq onda ya yox. Beş gəlin başlayanda adətən biz çox vərdiş eləmişdik ki, beş qız olanda onlar haqda tamaşaçılara da ətraflı məlumat verək. Ümumiyyətlə, necədilər, nə cürdülər, ailələri haqda bir informasiya verək. Nəsə, işi başımız işə qarışdı, iki qızı elə təmtəraqla yola saldıq. Könülü də, Ülviyyəni də buradan salamlayıram. Və indi məqam gəlib çatdı bu ana, yəni toxuya-toxuya başlayaq söhbətləşməyə. Lütfiyyə xanım, bilirsiniz, Lütfiyyə xanımın yaxşı neçə müddətdir, yəni bir ilə yaxındır artıq tanıyırıq. Bir il əvvəl onun körpə balası, balaca bir oğlan idi, indi soruşuram ki, maşallah, artıq böyüyüb, baxçıya gedir, Allah saxlasın və evdə qaynanası ilə qalır, hə, Lütfiyyə, qaynananla qalırsam. Keçirik Fidana, Fidan bax, belə toxuyur, qızım, burada toxumurlar, aşağıda toxurlar. Toxuyor. Fidan qaldırı bilmələri belə, belə də qaşqabaqla baxır. Az qaşqabaqla mənə toxunan şərf lazım deyil. Gülü, gül, siman gülsün. Sultan bizə bilirsiniz ki, Gürcüstandan gəlib, qonşu Gürcüstandan, Lagadehidən. Bir də salamlayıram orada yaşayan bütün gözəl dostlarımızı, soydaşlarımızı, insanları. Mən istəyərdim ki, bir balaca ailə... Qızlar şərf toxuma prosesində söhbət eləyib dərdləşdilər. Öz şəxsi həyatlarından söhbət açıb, yaşadıqları çətin anlardan danışdılar. Ay, maşallah. Bacılarım evlidir. Hamısı ailəlidir. Bəli, bəli. Aha, qardaşın yoxdur. Yoxdur, yoxdur. Sonra? Anam, atam mən evdə. Anan, atan, sən, anan, atan nə işlə məşğuldur, yoxsa elə... Atam, anam ev qadınıdır, atam diş həkimidir. Var! Stomatologdur, nə gözəl, nə gözəl. Bütün dişlərinizi malicə eləyir qohum əqrəbədə, yoxsa necə? Mən bilirəm ki, sən də dincə oturan qız deyilsən, çox qoçaq qızsan, elə əl işlərindən bilinir, çox gözəl tortlar bişirir. Çünki onun Instagram səhifəsinə baxdıq Sultanın, çox maraqlıydı, çox gözəl əl işləri var, afərin. Bir tortu neçə saata bəziyir bizim Sultan? Ən çox bəzədiyim 7 saat olub. O yəqin gəlin tortu, neçə mərtəbəli, 5 mərtəbəli? Deyir, 3 idim, çox böyüydü. 3 mərtəbəli, çox... 7 saata bəzəmirsən? Bəli. Aha, aha. Saat 7-dən 2-yə qədər. Səhər saat 7-dən 2-yə qədər. Bəli, gəldi çıxdıq Nəcidə qızımıza. Nəcidə. Nəcidə, neçə yaşın var? 21 yaşım, noyabrda olacaq. Ay, noyabrda, nə qal, neçəsi? 16-sı. Hə, heç nə. 15-16 gündən sonra, 2 həftədən sonra biz Nəcidənin doğum gününü qeyd edəcəyik. İndi qismət olsa da, indi onu finala kimi gedib ora çıxa bilsək, inşallah qeyd eləyərik. Nəcidə, harada doğulmuşsan, biraz ailən haqda danış, biraz özün haqda danış, tamaşaçılar da tanısın, sonra keçəcəyik Fidana, Fidan əli ilmələrdən orada iş görür. Mən bir şey deyim, siz bilirsiniz də, mənim anam rəhmətə gedib, atam da Moskvadadır, mən olmayacaq. Mən, hə, nə olsun ki, qızım, onu danışırsan? Nəcidə çox erkən yaşlarında anasını itirib, hə? Nəcidə neçə yaşın var idi? Bir yaşarım. Söhbət əsnasında qəmli notlara toxunan iştirakçılarımız təsirli anlar yaşadılar. Nədən rəhmətə getmişdi qızım? Ürəkdə damar tıxanıqlıdır. Neçə yaşında? 26 yaşında. Sən ilk uşaq olmuşsan elə, hə, Nəcidə? Sonra sənə kim baxdı biz qızım? Atam ikinci dəfə ailə qurdu. İkinci dəfə atan ailə qurdu. İkinci dəfə ailə qurdu və sən analığın böyüdüb səni.
Oradan bacın, qardaşın var idi. Bir dənə bacım var. Bir bacım var. Öz anamla, ana ayrıdır, ata birdir. Başa düşdüm, başa düşdüm. Böyüyəndən sonra bildin, yoxsa elə yaş yarım uşaq bilə bilməz ki, anasını itirir, çünki körpü olur. Sonradan necə bildin bunu? Əvvəldən yox, bilmirdim. Ardasa 11 yaşım var idi, bilmirdim. Elə analığım dedi. Yəni, amma gözümü açanı onu ana kimi bilmişəm, elə bilmişəm. 11 yaşında bildim ki, anamdır. Oxşuyursuz ananı? Çox, çox oxşuyur. Sən anana daha çox oxşuyursan. Çox oxşuyuram. Deməli, sən gözəl anan olub, çünki özün çox gözəl qızsan. Şəklini görən deyir ki, elə bir sanki biraz saç düzümündə, geyimdə fərq var, üz elə bir onun sinir. Gözlərinin rəngi də hətta. Bizim Nəcidənin çox gözəl rəngi var, gözlərinin çox fərqli bir rəngdir. Buzdur deyim, bilmirəm nə rəngdir, yaşıl mı deyim, belə çox belə fərqli göz rəngi var, çox pis oldum. Əslində, mən həyatda boyu heç bir uşağı arzulamazdım ki, anasız böyüsün. Amma sən onu hiss etməmişsən, eləmi? Yoxsa necə böyüdün? Ümumiyyətlə, çox maralı. Bacın səndən neçə yaş böyükdür? Bacım 3 yaş. 3 yaş böyükdür səndən? Yox, 3 yaş daha doğrusu kiçikdir, hə, kiçikdir. Həyat insanı çətinliklərlə sınayır. Həyat budur, xüsusən də nə bilim, taliyyə qismət Nəcidəni belə gətirdi. Bəs harada dəfn eləyiblər Nəcidə mamanı? Anam Lənkəranlı olub, Lənkəranda dəfn eləyiblər. Heç gedib dəyirsən mi onun məzarına? Gedib dəyirsən, hə? Mən sənə, bilirsən nə arzulayıram qızım? Bütün qızlarımıza arzulayıram, amma sən elə bir vəziyyətdə böyümüsən ki, istəyərdim sənin özünün çox gözəl ailən olsun, inşallah. Çoxu balaların olsun, özün kimi qəşək-qəşək qızların, oğlanların olsun. Mən bunu arzulayıram, mehriban ailən olsun sənin, mən bunu istəyirəm. Bütün qızlarımıza bunu arzulayıram, həyatdır, hər şey baş verir həyatımızda, bəli. İndi keçdik Fidana, əslində Fidanla tanışlığa gedəndə. Fidan, babanın adı nə idi? Adı gözəl. Adı gözəl. Özü gözəl. 80 neçə yaşım? 88. 88 yox, elə bir 18 yaşı var idi adı gözəl babanın. Doğrudan belə qıvraq, pozitiv, çox belə, nə bilim, bizi elə qarşıladı ki, adı gözəl baba. Dəhşət, doğrudan, həqiqətən salamlayıram buradan babanı. O mənim babam deyil, anamın babasıdır. Bir. Görür hələ, bunun babası necədir? O hələ, anasının babasıdır. Ay Allah canlarına dəyməsin, getdik, getdik. Deməli, belə, adı gözəl babanın, deməli, sən onun nəticəsisən. Anavın babasıdır. Ay maşallah, ay maşallah, ananın babası. Sən öz baban var? Biri rəhmətə gedib, biri hazırda başqa ölkədə yaşayır. Başqa ölkədə yaşayır. Amma nəticəsi sən, nəticə. Nəticə itibarilə Fidan ad gözəl babanın nəticəsidir, bəli. Böyük bir ailə bizi qarşıladı, əslində çox maraqlı idi. Ümumiyyətlə, bir məlumat verərdim bacın, qardaşım, çünki orada çox insan var idi, mən bilmədim kim kimdir orada. 4 nəfər yəzimiz ailədə, anam, atam, bacım, mən. Aha. Bacımın 15 yaşı var məndən kiçikdir. Balacadır bacım. Aha. Başqa nə deyim? Başqa heç. Sonra bacım məktəb oxuyur, həm də cüdo ilə məşğuldur, idmanla məşğuldur. Bax bizi dövməsin. Cüdo. Neçə ildir? Respublika. Aa, əməli başlı peşəkar qızımız. 2 ildir məşğuldur, amma irəliləyiş var. Sən idmanla məşğulsan? Onda ki, mən heç də çırpır ki səni yerə. Heç sumqayıt üçüncüsüdür, respublika üçüncüsüdür. Sumqayıt, mən bilirdim.
Sumqayıt. Ümumiyyətlə, Sumqayıtda idmanla məşğul olan oğlan və qızlarımızın sayı çoxdur. Çünki cüdo məktəbi, mən deyərdim, əslində elə Sumqayıtda çox peşəkar cüdoçularımız var, bizim müəllimlərimiz var. Bütün idmançılarımızı burdan salamlayıram. Bütün hamısını, hamısını bizim fəxrimizdir idmançılarımız. Hə, vəziyyət necədir? Fida, nəsə öyrənə bildin ya, yox qızım? Uf, çətindir, deyir. Çətindir, sənə elə. Görək, hansı qızın toxuduğu şarf ona sonda yaylıq qazandıracaq? Hansı qız isə şarf toxumaq üçün bir həftədə vaxt istəyəcək? Deməli, belə, 5-ci günə qədər, 5-ci günə qədər biz bu şərfi təhvil verməliyik. İndi görək, vəziyyət necə olacaq? Kimdə alınacaq? Kimdə alınmayacaq? Kim hara qədər toxuya biləcək? Bütün bunlara 5-ci gün aydınlıq gətirərik. Lütviya, mənim gildən heykəlimi düzəldəcəkdim balaca belə. Hə, düzəltməliydim. Unutdum. Xahiş edirəm onu balaca bir şey nəsə eləyərsən, düzəldərsən. Çünki gildə çox gözəl əl qabiliyyəti var bizim Lütviya xanımın. Baxırsınız, burada çox gözəldir. Yəni, bijuteriya elə bir şeydir ki, bütün yay, qış onun yəni, dəbdən düşən vaxtı olmur. Hər bir şey paltarlarla görürsünüz ki, gözəllik yaradır. Çox uzun Instagram səhifəsi var. De görüm, yadımda qalmır. Lütviya İbrahimova Glay Art. Deyirəm də. Lütviya İbrahimova Glay Art. Belə qızlar, uğurlar sizə 5-ci günə kimi, görək vəziyyət necə olacaq, amma bugünün yəni verilişimizin sonunda yaylıq olacaq. Bu işin yaylığa aidiyyatı yoxdur. Görək başımıza nə iş gəlir. Bu qədər. Ay, dəhtərsiz qızlarım. Əla. Əla niyə olmayasınız? Çünki gün ərzində verilən tapşırıqları yerinə yetirən qızlar yaylıq əldə etmək üçün qaynanamızın qarşısına keçdilər. Görək, həyəcanla qaynananın verəcəyi qərarı gözləyən iştirakçılarımızdan kim bu qərarın sonunda yaylıq qazanacaq? Yarım finaldasınız. Əvvəla ona görə bir daha sizi təbrik etmək istəyirəm. Bugün də işlər gördünüz. Yeri gəlmişkən işlərimizdən biri çox maraqlıdır. Bu əl işidir, toxumadır. Hansı ki, Fidan məsəl üçün bu gün hələ başladı o ilməni tutmağı, öyrənməyi. Şərf toxuyurlar Elmira xanım. Cümə gününə kimi sizə təhvil verməlidirlər. İnşallah. Lütviya xanıma təşəkkür edirəm. Bugün gəldi, qızlarımızı öyrətdi. Digər işləri də Elmira xanım deyəcək. Dolmanı dəyişəkdir. Başlayaq paltarla. Başlayaq. Sultan, sarışqanı yuyanda boğazı da yuyurlar. Boğazı çirkidir. Təmiz yuyulmamışdı. Fidanda da təmiz deyildi. Onda da ləkələr vardı. Nəcidənin də paltararında vardı. Amma sarışqa, bir sarışqanın boğazı düzdür. Sarı cız var idi. Amma mən hiss elədim ki, bu ləkədir. O artıq kökünə, parçanın özünə yiyib. Çirk deyil. Çirk, ümumiyyətcə, belə zozuldurur. Amma ləkə olanda birbaşa hamısı belə sırayla ləkə. Mən yudum, bəlkə yerə düşüb bir şey oldu. Yox, olmadı. Yerə düşmək ayrı şeydir. O palçıq ola bilərdi. O ləkə elə belə məsəl üçün yerin ləkəsi ola bilərdi. Amma çirk başqa şeydir. Paltarlarınız haqqından bu qədər xoşuma gəlmədi. Eləmirsiniz, işləmirsiniz. Sultan dolma pükür, baxıram. Tamilə xanım, bax gör, duzu nətərdir. Nə Tamilə xanım baxacaqsın, səni mən neynirəm? Elə Tamilə xanım durar, pişirir, çıxar gedər evinə. Tamilə xanım bəyəm birinci dəfə qiymət pişirir. O da baxdı duzuna, dedi, biraz da tuzaq. Qızların hamısı baxdırır ona, tək mən deyiləm onu. Mən baxdırır. Qızlarda onu görmədim. Siz də baxdırıbsınız, hamınızın hamı duzuna baxıb, hə? Və onda nə əhəmiyyəti vardır sizin pişirməyinizin? Olmaz, belə şey olmaz. Ona görə də heç sənin yeməyinin dadını, duzuna mən əhəmiyyət vermirəm. Fidanda yaxşı idi. Pis deyildi fidanda. Hər dəfə deyirəm, bu səfərin fikrimə nə olacaq? Yenə də alandıra bilmirəm. Bugün yaylıq. Fidana çatırsın.
deyirdin. İllət səhə çox sağ ol deyirdin, İndira xanım. Mən o sənim heç bir xəyalı deyirəm. Bu qədər. Bugünkü bu qədər. Çox sağ olun Elmira xanım. Qızlar, təşəkkür edirəm. Sabah bizim çox fərqli bir efirimiz olacaq. Mütləq baxın. Qoy deyim dürəyəm, partlayaraq deməsəm. Beləliklə, sabah 5 gəlinin 1 yaşı tamam olur. Düz 1 ildir ki, biz efirdəyik. Buna sevinirəm. Elmira xanım, sizi də təbrik edirəm. Sağ özümü olun, də bütün kollektivi. Əsas sizi təbrik edirik. Hamımızın, hamımızın burada zəhməti var. Və əlbəttə sabah təbriklərimiz olacaq. İndidən deyir, bayram axşamı eləyirəm də mən özüm üçün bu verilişdə. Sabah sürprizli qonaqlarımız olacaq. Odur ki, sabah yarış olacaq, sabahda işlər görəcək qızlar. Amma kimlə görəcəklər? Onlar təki olmayacaq, onların köməyinə gələn insanlar olacaq. Bax, bunlar kimlərdir? Sabah biləcəksiniz. Baxın. Bəli, həmişə belə eləyib çıxırıq biz yaylıqdan, çünki gərgin anlar yaşanır. Qızlar belə deyək də çox həyəcan keçirir. Onlardan biri də elə mənəm. Yəni onlarla bir bərabər yaşayıram o həyəcanı. Özünüz baxdınız Elmira xanımın qiymətləndirmələrinə, yəni fikir verdiniz. Əslində Elmira xanım hər bir detalı ayrı-ayrılıqda çox gözəl aydınlaşdırır, çox gözəl izah edir və qızların da inciməyə haqqı yoxdur. Bəzən elə olur ki, qaynanadan inciyirlər, inciməyin qızlar. Sadəcə yarışın. Yarışın ki, qalib olasınız. Sabah da bizim artıq ikinci günümüz, həftənin ikinci günü sizi daha bir sürpriz gözləyir. Onu da görəcəksiniz sabah. Odur ki, sabaha nə qalır ki? Heç də. Gün orta, axşam, bəs salam, gecə və görürsən ki, növbəti günə bir işıq gəldi. Belə, X-Lady mağazasına getməyi də unutmayın. Bugünün ümumiyyətlə dəbini, dəblə ayaqlaşmaq istəyən xanımlara istəyirəm, belə deyim də, fikrimi izah edim. Çox gözəl, yəni bu il nə dəbdə olacaqsa, onların hamısını siz X-Lady-də əldə edə biləcəksiniz. 4 mərtəbəli binadır, aksesuarlar, ayaqqabılar, çantalar, gödəkçələr. Ürəyiniz nə istəyir? Neftçilər metro stansiyasının yaxınlığında yerləşən X-Lady-də əldə edə bilərsiniz. Mən isə bir pirəkəndə düşüm aşağı, yavaş-yavaş. Sağ olun.